Növbət xəbərimizə təsərrüfat yeniliyi ilə bağlı olacaq. Belə ki, Göygöldə ölkəmizdə ilk dəfə iri buynuzlu heyvanlara embrion transfer ediləcək. Bu məqsədlə Göygöl rayonundakı Respublika Süni Mayalama Mərkəzinə 35 baş simmental cinsdən düyələr gətirilib. Oktyabr ayından düyələrə Almanyanın Bayer Genetik şirkətində istehsal olunan embrionların köçürülməsinə başlanılacaq. Embrion transferini həyata keçirəcək Respublika Süni Mayalama Mərkəzinin 10 mütəxəssisi Almanyada müvafiq kurslarda iştirak edib. Bu üsulun tətbiqində məqsəd üstün keyfiyyətə malik inəklərdən alınan balaların sayını artırmaqdır. Embrion transferinin tətbiqi xarici ölkələrdən cins qara mal idxalına ən yaxşı alternativ hesab olunur. Türkiyədə 300 mütəxəssisimizin arasından 10 nəfər peşəkarını, cavan tələbələrimizi, mütəxəssislərimizi, müxtəlif regionlardan olan mütəxəssislərimizi Almanyanın Münxen şəhərinə göndərdi. Orada Almanyanın Bayer'in genetik şirkətində bu embrion transfer şirkətlərindən biridir. Orada həm teoretik, həm praktiki dərslər keçdilər və həmin tələbələr artıq Azərbaycanda bunun üzərində işlərə başlanmışdır.